Koronavirus pandemiyasına, 44 günlük müharibəyə, qlobal iqtisadi böhrənə, neftə tələbatın və onun qiymətinin kəskin aşağı düşməsinə baxmayaraq, Prezident İlham Əliyevin digər sahələrdə olduğu kimi, iqtisadi sahədə də apardığı uzaq görən siyasət və atdığı çevik addımlar nəticəsində ölkəmizdə makroiqtisadi sabitlik qorunub saxlanılıb. Bunu Milli Məclisin iclasında 2020-ci il üçün dövlət büdcəsinin icrası ilə bağlı aparılan müzakirələrdə Maliyyə Naziri Samir Şərifov bildirdi. 2020-ci il dövlətçilik tariximizdə ən şanlı və qürur verici il kimi tarixə həkk olunur. Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan Cənab İlham Əliyevin rəhbərliyi ilə 21-ci əsrin ən müasir döyüş strategiyasının tədbiqi və rəşadətli Azərbaycan ordusunun şücaəti sayəsində 44 günlük müharibə nəticəsində işğalçı Ermənistan üzərində parlaq qələbə qazanılmış, 30 ilə yaxın işğala son qoyulmuş, işğal altında olan torpaqlarımızın azad olunması təmin edilmiş, ölkəmizin və Qarabağın həyatında yeni şərəfli səhifə açılmışdır. Bununla yanaşı qeyd olunmalıdır ki, ötən ilin əvvəlindən başlayaraq ölkə iqtisadiyyatı ağır sınağa çəkilərək iki xarici şokla üzləşmişdir. İlk növbədə koronavirus pandemiyası ilə bağlı problemlər və iqtisadiyyatın yeni reallıqlara uyğunlaşması şoku, digər tərəfdən isə dünya bazarlarında xam neftə tələbatın azalması və bunun nəticəsində neft və neft məhsullarının qiymətlərinin kəskin şəkildə aşağı düşməsi və bu prosesin qarşısının alınması üçün ölkəmizin də iştirak etdiyi OPEC Plus çərçivəsində neft istehsalının əhəmiyyətli dərəcədə azalması üzrə öhdəliklərin götürülməsi olmuşdur. Qeyd olunan proseslər ölkə iqtisadiyyatına olduqca mənfi təsir göstərməklə illik ümumdaxili məhsulun azalmasını şərtləndirmiş, dövlət və icmal büdcələrinin gəlirlərinin formalaşmasına, eyni zamanda dövlət büdcəsinin xərc strukturunda əhəmiyyətli dəyişikliyin aparılması zərurətini yaratmış. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Tahir Mirkişli dedi ki, 2020-ci ildə vətən müharibəsində qazanılan qələbə indiyədək görülmüş işlərin içərisində ən böyüyüdü. 2020-ci ilin əvvəlindən başlayaraq dünyada COVID-19 pandemiyasının sürətlə yayılması, iqtisadi fəaliyyətin zəifləməsinə, qlobal məcmu tələbin daralmasına və qaydasız oyun şərtlərinin yaranmasına səbəb olmuşdur. Dünya neft bazarında qiymətlərin kəskin ucuzlaşması İqtisadi böhranı əhatəliyini və kəskinliyini daha da artırmışdır. 2020-ci ilin iyun ayından başlayaraq, Ermənistan Respublikasının işğalçı qüvvələrinin ölkəmizə qarşı müntəzəm təxribatları sonda vətən müharibəsinin başlanmasına gətirib çıxartmışdır. Bax, belə bir şəraitdə Azərbaycanın iqtisadi və maliyyə resursları və onların səmərəli idarə olunması hər üç cəbhədə öz müsbət nəticəsini göstərmişdir. Pandemiyanın Azərbaycan iqtisadiyyatına mümkün mənfi təsirlərinin azaldılması, əhalinin sosial rifahının qorunması və iqtisadi inkişafın davamlılığının təmin edilməsi üçün dövlət tərəfindən həyata keçirilən tədbirlərlə ölkə iqtisadiyyatının tənəzzül fazasına daxil olmasının qarşısını alınması mümkün olmasa da, onun daha kəskin yenişinin qarşısı alınmışdır. 2020-ci ilin dövlət büdcəsinin dürüstləşməsi zamanı büdcə mexanizmlərinin təkmilləşməsi və xərclərin artırılması, əhəmiyyətli miqyasda iqtisadi və sosial dəstək paketlərinin hazırlanması və icra olunması, iqtisadiyyatın lazım resurslarla malik olması və bütün bu tədbirlərin dövlət başçısının daim diqqətində olması iqtisadiyyatı kəskin şoklardan qorumuşdur. Millət vəkilləri 2020-ci ildə dövlət büdcəsinin icrası ilə bağlı fikirlərini bildirdilər. Biz bir tərəfdən sosial izolyasiya tədbirləri və pandemiyanın Azərbaycana vurduğu ziyanlarla əlaqəli olaraq əhaliyə birbaşa yardımlarla bərabər eyni zamanda ölkəmizdə investisiya layihələrinin tamamilə həyata keçirilməsi isə hökumətin çevik siyasətindən xəbər verildi. Digər bir müsbət tərəfi onunla qeyd etmək istəyirəm ki, biz müharibəyə cəlb edilməyimizlə əlaqəli, əgər Azərbaycan hökuməti bir tərəfdən əskər və zabitlərin həyat şəraitinin yaxşılaşdırılması, ordunun maddi texniki bazasının möhkəmləndirilməsi ilə bağlı tədbirləri həyata keçirdisə, digər bir tərəfdən əskər və zabitlərin mənzil şəraitinin yaxşılaşdırılması ilə bağlı olan tədbirlər də həyata keçirildi ki, bu da Azərbaycan dövlətinin öz ordusuna, öz müzəffər ordusuna diqqət və qayğısının nümunəsi kimi qiymətləndirilməlidir. Başqa bir tərəfdən onu da qeyd etmək istəyirəm ki, Azərbaycan hökuməti
2020-ci ildə apardığı siyasətin içərisində həm də əsas məsələlərdən biri ölkənin beynəlxalq imicinin qorunub saxlanması ilə bağlı olan məsələlərdir. Əgər biz görsək ki, dövlət borcu üzrə 2020-ci il üçün beynəlxalq kreditorlar qarşısında ölkənin öhdəlikləri tam icra edilmişdir. Bu deməkdir ki, hökumət ölkənin beynəlxalq imicinin qorunması, beynəlxalq institutlar qarşısında Azərbaycan hökumətinin etibarlığını qoruyub saxlanmaqla bağlı olan tədbirləri də həyata keçirə bilmişdir. Epidemiya, karantin və hərbi vəziyyət rejimində çalışmasına, ağır sosial-iqtisadi hərbi şokların təsirinə baxmayaraq, Azərbaycan hökuməti Cənab Prezident İlham Əliyevin rəhbərliyi altında qarşıya qoyulan bütün vəzifələrin layiqincə icrasına ötən il nail ola bilmişdir. Makroiqtisadi sabitlik qorunub saxlanılmış, inflyasiya həddi cəmi 2.8% təşkil etmiş, bütün sosial və investisiya proqramları icra olunmuşdur. Ötən ilin büdcə gəlirləri proqnozdan 2.3% çox icra olunmuşdur. Müharibə və pandemiya şəraitində bu olduqca uğurlu bir nəticədir və bu uğura Cənab Prezidentin rəhbərliyi altında aparılan ardıcıl sosial-iqtisadi islahatlar hesabına, kölgə iqtisadiyyatının və qeyri-formal məşğulluğun azaldılması hesabına, şəffaflığın artırılması hesabına, maliyyə nəzarətinin və intizamının gücləndirilməsi hesabına nail olmuşuq. Hesablama Palatasının sədri Vüqar Gülməmmədov bildirdi ki, Palata 2020-ci il üçün dövlət büdcəsinin icrası ilə bağlı 4 istiqamətdə qiymətləndirmə aparıb və müsbət rəy verib.